9-cu siniflər üçün nəzərdə tutulan 20 sınaq kitabından sınaq 8-in suallarının izahına baxaq. Həndəsəyə aid olan hissədir. Deyir ki, ABD bucağı 60 dərəcədir və BDSD 15 dərəcədirsə, bu bucağı tapaq. Bizdən deməli AYD bucağının dərəcə ölçüsünü istəyir. Baxın, eyni qövsə söykənən daxilə çəkilmiş bucaqlar bərabərdir. Bura 60-dırsa, deməli burada 60-dır. Və bu bucaq AYD bucağı da YSD bucağına görə xarici bucaq olduğuna görə deməli burada 75 dərəcə olmuş olar. İkinciyə baxırıq. AMB qövsü 100 dərəcədir. Və bizə də deyib ki, AB ilə CD bərabərdir. Bərabər və tərəf, yəni bərabər qövs ayrılırlar. Deməli, AMB ilə bu qövs bərabər olacaq 100 dərəcə. Sonra bu qövslər də bir-birinə bərabər olmalıdır. İndi ümumi 360-dır. 200-ünü tapmışıqsa, deməli 160-ı qalar. Və bərabər qövsdürsə, deməli burada 80, burada 80 dərəcə olar. Və BCD də 80-ə söykənən daxilə çəkilmiş bucaq olduğuna görə 40 dərəcədir. İndi rombdur. Rombda diaqonalla tərəf arasında belə bir münasibət var idi. Diaqonalın kvadratları cəmi 4A kvadratı olsa 400 4A kvadrat olar. A kvadratı 100 olsa A da 10 olar. Tərəf 10-dursa perimetrdə 4A-dırsa 40-dır. Keçək növbəti suala. ABCD paraleloqramında BCM 30 dərəcədir, MKD 130-dursa qonşu bucaq 50-dir. Bizdən CMK bu bucağı istəyir. İndi buradan bir dənə paralel xətt keçirsək, baxırıq ki, baxın. Burada bu bucaqla bu çarpazdır. Yəni bunlar bərabərdir. Bura 30 dərəcədir. Sonra həmçinin burada bundan bərabərdir, 50 dərəcədir. Deməli, bu ümumi bucaq 80 dərəcədir. Ümumi düsturda da var ki, 30 ilə 50-nin cəmi buranı verməlidir. Baxaq, 5 bucaqlıdır. AC ilə BD diaqonalları kəsişir və BFA-nın dərəcə ölçüsünü istəyir. Düzgün 5 bucaqlının bir daxili bucağı 180 vuraq, n çıxaq 3, bölək 5 ilə hesablanırdı, 108-dir. İndi 108-dirsə, deməli bu bucaqlar, baxın bunlar 36 olmaqla bölünür. İndi düzgün olduğuna görə bərabərdilər. Deməli burada 36-dır. Deməli burada 72 dərəcə olmuş olur. Yəni 5-ci sualda doğru cavabımız C variantı elənmiş oldu. İndi keçək 6-cı suala. Burada 10 bucaqlının diaqonallarının sayını istəyir. N vurulsun n çıxaq 3 bölək 2 ilə hesablanırdı. 10 vurulsun 7 bölünsün 2 və 35 cavabını alırıq. Sonra düzgün 6 bucaqlı verilib. YBF bucağını istəyir. Düzgün 6 bucaqlının bir daxili bucağı 180 vuraq n çıxaq 2 bölək n ilə hesablanır. Və burada 120 dərəcədir. Düzgündür də, deməli bunlar da bərabərdir. 30-30 bölünmüş olar. Və bizdən də deməli YBF bucağının dərəcə ölçüsünü istəyirdi. Gəlin YBF-i tapaq. YBF də elə bərabər olduğuna görə deməli burada 30 dərəcə olmuş olar. İndi xaricinə deməli çəkilibsə 4 bucaqlı. Deməli A ilə C-nin cəmi nədir? 180 eləməlidir. 7x çıxılsın 30, 180-dirsə 7x 210-dur və x də 30 dərəcədir. İndi x 30-dursa B-ni taparıq 50 dərəcə. D də onunla qonşudursa, yəni cəmi 180 eləməlidir. Mütləq 130-dur. İndi ABC 50 dərəcədir. Və BA toxunandır, BC kəsəndir. Mən burada DC-ni birləşdirirəm. DC-ni birləşdirə bilərəm. DC-ni birləşdirəndən sonra belə bir toxunma nöqtəsində radiusa perpendikulyardır. Bunu bilirik. Toxunma nöqtəsində radiusa perpendikulyardır. Bunlar da nədir? Radiusdur da. Deməli, onsuz eyni bucaqlar da bölməlidir. Deməli, burada 2x-dir. 2x nədir? 40 dərəcədirsə, deməli, x 20 dərəcədir. Yəni, DSB də 20 idisə, 20.
Mərkəz O1 ilə O2-dir. C və D nöqtələrində kəsişir çevrələr. AB 18-dir. Mərkəzlər arasında bu O1 O2 məsafəsini istəyir. Bura perpendikulyar xəttlər çəkirik. 90 dərəcə bucaq əmələ gətirər. AB, bax bu radiuslar bərabər, yəni bu hissələr bərabərdir. X buradırsa, Y də bu hissələrdir və ümumi cəm 18-dirsə, deməli X, Y cəmi 9-dur. Elə bu O1 O2 məsafəsi X, Y cəmidir də, yəni o da 9. Dördbucaqlının perimetri diaqonalları cəminə bərabər olur. Yəni cavab 30 santimetrdir. Romb verilib. Rombun bütün tərəfləri bərabər. Deməli bu hissə 4-dür. Baxın bu tərəf 17-dirsə, bu hissəyə 13 qaldı. İndi mən bura x deyirəm. Burada deyirəm 17 çıxılsın x. Bu üçbucaqda biz Pifagor tətbiq edə bilərik. F deyəndə YF bərabərdir. Burada 17 çıxaq x-dir. Pifagora görə x kvadratı üzərinə gəlsin 289 çıxaq 34x üzərinə gəlsin x kvadratı 169-dur. 2x kvadratı çıxaq 34x x çıxaq 120 sıfırdır. Çıxaq üzərinə gəlsin 120 sıfırdır. Hər tərəfi 2-yə bölüb y-ə gətirsək, cəm 17 hasil 60, 12 və 5 olar. 12 və 5 olar. İndi x-i ya 5-dir ya 12-dir. Bizə nə deyir? F-də AF-dən böyük olsun. Deməli, x 5-dir ki, böyükdür. Yəni, burada 12 qalmış olur. Bərabər yanlı trapesiyanın oturacağına çəkilən hündürlüklər, yəni ümumiyyətcə hündürlükləri bərabərdir. İndi H3 verib, BC-ni 8 verib. Burada 8-dir. 8-dir. Dedim ki, bu hissələrdə bərabərdir. 3, 3. Deməli, AD-ni istəyir. Ümumi neçə olacaq? 14 olacaq. Mərkəz O nöqtəsində olan çevrəyə CB toxunanı və CA kəsəni çəkilib. CD 4-dür. Deməli, AD 5-dir. Bizdən çevrənin diametrini istəyir. Diametri tapmaqdan ötürü radiusu tapsaq, taparıq. Bunlar radiusdur. Deməli, bizə deyir ki, CD 4-dür. AD-də 5-dir. İndi bura radius. Məsələn, burada x deyirəm. Deməli, burada x-in kvadratı 4 vurulsun 4 plus 5, 9-dur. X kvadratı 36-dırsa, x 6-dır. Deməli, bura 6-dır. İndi, baxın, bu nədir? Bu radiusdur. Bu da toxunandır. Radius toxunma nöqtəsinə toxunana perpendikulyardır. Bura radius əvəzinə ümumi y deyirəm. Y kvadratı üzərinə gəlsin 6-nın kvadratı 9-un kvadratını verir. Y kvadratı 81 çıxaq 36-dır. Y kvadratı 45. Y 3 kökdə 5, yəni C-dir. Deyir ki, AB 8-dir. İki tərəfin uzunluqları fərqi. Yəni, məsələn, bura x-dirsə, deyir ki, bura x çıxaq 4-dür. Deməli, çevrənin bizdən uzunluğunu istəyir. Çevrənin uzunluğunu tapmaq üçün ilk öncə biz radiusu tapmalıyıq və dedik ki, çevrənin uzunluğu kip yerinə tapılır. Bura x-dir. Bura x çıxaq 4, yox, x plus 4 deyək. Böyük tərəfi ora deyək. Deməli, burada da 90 dərəcədir. İndi buradan Pifagor tətbiq edək. Bura x üstəcək 4 deyək. Rahat olsun. 64 ilə x kvadratının cəmi bizə bunu verməlidir. Deməli, bunlar getdi. 8x 48 və x 6. X 6-dırsa, deməli, diametr 10-dur. Diametr 10-dursa, radius 5-dir və kip yerdir dediksə 10 pi. İndi burada şəkil tam düzgün düşmək. Burada bunlar bitişikdir. Gəlin birləşdirək. Düzbucaqlıdır. Düzbucaqlıdır. Bura B'dir. Bura C, bura K, bura D. İndi bura K, C 10'dursa, bilirik ki, yarıya bölünür. Burada 10'dur. İndi baxın.
ASD üçbucağına. Bu üçbucağa baxaq. İndi bura 90 dərəcədir. 20, 16. Deməli, CD tərəfi də neçədir? 12-dir. ABCD kvadratının tərəfi 20-dir. BY 5-dir. Deməli, bura nədir? 15-dir. Və burada dedik 20-dir. Kvadratını da bildiyimiz kimi bütün bucaqları düz bucaqdırsa, YD tərəfi də yəni 25 olur. Pifagor teoreminə əsasən 15-in kvadratından 20-nin kvadratının cəmi YD-nin kvadratını verməli. Yəni Pifagor cütlüklərindən də məşhurdur 15, 20, 25. Sonra bu rahat bir sualdır. YS-yə x deyirik. Görürük ki, 2 dənə nə var? Toxunan çəkilib. 3 ilə, yəni bu balaca hissənin ümumi hissəyə hasili, digər balacanın ümumi hissəyə hasil olmalıdır, bərabər. Bura 15 eləyir. İxtisar geçsək, burada 3. 3 deməli, 3 vurulsun 3, 5 də gələ x-dir. Yəni 9 da 5 ilə dəqiqə birbaşa ixtisar eləməyək. 3 ilə 15-in hasili deməli neçə verməm? 5 ilə 5 plus x-in hasili. Burada ixtisar geçsə, burada 3 qalar. 3 qalar. Deməli 25 ilə 5x-in cəmi 45-dirsə, 25x-dir, x 4-dür. AC ümumi hissədir 9. Deyir ki, ABCD paraleloqramın tənə bölənləri, yəni AD ilə B bucağının tənə böləni Y nöqtəsində kəsişir. AYD bucağını tapın. Deməli, bura alfa, bura alfadır, bura beta, bura betadır. 2 alfa, 2 beta 180-dirsə, deməli, alfa, beta cəmi 90 dərəcədir. 90 dərəcədir. AYD bucağı da elə, yəni bunun cəmi 90-sa, deməli, Y də 90-dır da, yəni. İndi bura 70-dir. Buranı 70 verib. Buranı qövsü tapıb, davamını həll eləyəcəyik. İndi 70-dirsə, söykəndiyi qövs nədir? 140-dır. 140-dır. Və belə bir qayda var ki, baxın, bu qövslə bunun cəmi 180 eləməlidir. 140 ilə x deyim, lap. Bunun cəmi 180 eləsin. Deməli, x 40 dərəcədir də, yəni. 40 dərəcə. 21-də deyir ki, burada oxumur tam. Daxilə çevrə çəkilmiş ABCD dördbucaqlısında AB 8, BC 6, CD 10 olarsa AD-ni tapın. Daxilinə çevrə çəkilibsə, deməli, qarşı tərəflərin cəmi bərabər olmalıdır. Yəni, AB ilə CD-nin cəmi BC ilə AD-nin cəminə bərabər olmalıdır. AD x-dir. Yəni, 18-dən 6 çıxırıq, deməli, 12-dir. ABC üçbucağının deyir ki, xaricinə mərkəzi o nöqtəsində olan çevrə çəkilib. BAC bura 70-dir və OBC-ni istəyir. Mən bunları birləşdirirəm. Birləşdirsəm, bunlar radiusdur da. Deməli, bunlar bərabərdir. Bura məsələn alfa desək, burada alfa olsun. İndi sonra nəyə görürəm? Burada 70-in söykəndiyi qövs 140-dır. Deməli, mərkəzi bucaq da 140-dır. İndi mən baxıram BOC üçbucağına. BOC üçbucaq. BOC-də 140 ilə 2 alfanın cəmi 180-dir. 2 alfa 40 dərəcədir. Alfa 20-dir. Yəni, ümumiyyətcə deməli 20-dir. ABCD düzbucaqlıdır. MNKYP isə tərəfi 4 cm olan düzgün 6 bucaqlıdır. Yəni, burada 4, burada 4, 4, 4, 4. Aha. ABCD düzbucaqlısının perimetrini istəyir. İndi bu 6 bucaqlıdır və düzgündürsə, deməli, bir bucağı 120 dərəcədir. 120 dərəcədir. 120 dərəcədir. Bunu bildim. Və bizə bunu düzbucaqlı vermişdi də. Deməli, bunlar da nədir? 90-dır. İndi bura 120-dirsə, qonşusu 60 olsun. Burada 30 olsun. 90'ın qarşısı 4'dürsə, 30'un qarşısı 2 olsun. 2 kökdə 3 olsun.
Yenə eyni məntiqlə burada elə. 90'ın qarşısı 4-dürsə, bunların hamısı 120'də. Yəni bunu təkrar əslində yazmağa ehtiyac yoxdur. Bu da belədir. 90, 60, 30. Yenə 30'un qarşısı 2, 2 kökdə 3. Bunu belə yazdıq. Düzbucaqlının perimetri lazımdır. Baxın, bura 4, burada 4'də orada məlum oldu. 4, 4, 2, 6. Üzərinə gəlsin 2 kökdə 3. İndi burada 2 üzərinə gəlsin. Neçədir? 2 kökdə 3'dür. 2 kökdə 3'dür. Aha, bunları toplasaq neçə eləyir? 8 üzərinə gəlsin 4 kökdə 3 eləyir. Bu iki tərəfinin cəmidir. Bunu da 2'yə vursaq nə verir? Perimetri verirsə 16 üzərinə gəlsin 8 kökdə 3. Deyək ki, ABCD trapesiyasının oturacaqları 16 və 10'dur. MN orta xəttdir. Deməli, bura ümumi neçədir? MN orta xətdirsə 26'nın yarısı olan 13'dür. Bura 4'dür, məlumdur. BK təm böləndir. KN 9'dur. AB parçasının uzunluğunu bizdən istəyir. Buranı birləşdirirəm. Belə. İndi burada təm böləndir də dedi. Bunlar bərabərdir. Bura 4'dürsə, deməli burada 4'dür, burada 4'dür. Yəni ümumi uzunluq 8 olmuş oldu. ABCD paralelogramında AY və DY təm bölənlərdir. Aydın məsələdir. YF AB'yə paraleldir. YF 3'dür, D isə 8'dir. Mən bunu belə birləşdirsəm, burada neçə olar? 5 olar. Çünki paralelliyi bizə vermişdirsə birləşdirə bilərik. İndi məsələn burada bir dənə K desəm, bura 8, burada 8'dir. Perimetr tapmalıyamsa, deməli AD'ni tapsam kifayətdir. İndi bunlar da təm böləndir. Baxın, bura 5'dirsə. Bunlar da bərabərdirsə, deməli burada 5, burada 5, bura 10. İndi bura 10, bura 8. 10 ilə 8 toplasaq 18, 2'yə də vursaq 36 və perimetrdə 36 olmuş olur və sualların izahı da bu qədər.